Sonda Gəncədəki Aqrar Universitetin tələbələri təhsil aldıqları ixtisaslar üzrə təcrübə toplamaq üçün istehsalat müəssisələrinə göndərilib. Məqsəd onların iş təcrübəsi qazanmaları və təhsili başa vurduqdan sonra asanlıqla iş tapmalarına nail olmaqdır. Digər istehsalat təcrübələrindən fərqli olaraq tələbələrə əmək haqqı da verilir. Tovuzdan Ülvi Telmansoy xəbər verir. Ölkədə aqrar sahədə təhsil alanların işsiz qalmasının başlıca səbəblərindən biri məzunların təcrübəsinin olmamasıdır. Kənd təsərrüfatı sahələri üzrə fəaliyyət göstərən şirkətlərdə aqrar təhsilli yetişmiş kadrlara böyük ehtiyac olsa da, onlar əsasən təcrübəli şəxsləri işə götürürlər. Gəncədəki Aqrar Universitet bu problemi qismən də olsa önləmək və ali təhsili başa vurduqdan sonra işsiz qalmamaları üçün tələbələrini istehsal müəssisələrinə təcrübəyə göndərir. Tovuzdakı üzüm və şərab istehsalı şirkətində təcrübə keçən tələbələrə gün ərzində əməli dərslər keçirlər. Biz burayı Mədranəmindən öyrənirik. Praktika, universitet vaxtı öyrəndiklərimizi burada praktika olaraq tətbiq edirik. Üzüm sahəsində üzümə zərər vericilərinə qarşı mübarizə tədbirlərini öyrəndik. Təcrübə müddətində tələbələr həm də onlar üçün ayrılmış binada yaşayır. Üstəlik burada gördükləri işə görə əmək haqqı ilə də təmin olunublar. Burada yəni dərsdə keçmə nəzəri biliklərdə praktik cəhətdən tətbiq edirik. Yəni bunlar yanaşı təsərrüfatda bəzi işlərə kömək edirik. Bunun qarşılığında əmək haqqı da alacaq. İstehsalat təcrübəsində olmuşdum, amma bu qədər yaxşı olmamışdı. Çünki burada həm qalırıq, yəni həm də işləyirik. Aqrar Universitetin rəhbərliyi tələbələrin bu cür təcrübə qazanmasını həm onların peşəkarlığa yiyələnmələri, həm də gələcəkdə iş tapmaları baxımından vacib qiymətləndirir. Ümumilikdə haradasa 100-ə yaxın tələbəmiz təcrübə keçir, 100-dən artıq. Bunların deməli təcrübə, burada təcrübələrin müddəti aprel-iyul ayının 26-sına qədərdir. 2 həftə başqa yerdə olacaqlar, təhsilinə bağlı təcrübə keçir. Aqrar Universitetin tələbələri Tovuz rayonu ilə yanaşı hal-hazırda Samux və Şəmkirdə də istehsalat təcrübəsi keçirlər. Növbəti aylarda isə tələbələr digər rayonlarda olan heyvandarlıq, sütçülük və quşçuluq istehsalı məsələlərində təcrübələrini davam etdirəcəklər.